Dərəcə salam, kanalıma xoş gəldiniz. Mən Asim bu günlər yeniden yeni bir video ilə qarşınızdayım. Bu günləri ayın 19-dur və mənim bir dənə hazırlığım var. Saat 11-dən 1-ə informatika hazırlığıdır. Gedirik orada sınaq yazırıq. Ondan sonra saat 3-də nə harda nə zaman olacaq, onun əyani turuna gedəcəyik. Təqribi deyəsən 5 ya da 6 nəfərlik bir komandamız var idi. Nəsə gedəcəyik orada seçim turuna səhvləmirəmsə, ondan sonra oradan qayıtacağıq. İmtahanı, daha doğrusu bu yarışı Af Otel'dir nədir orada eləyəcəyik 28 mayda. Ondan sonra evə qayıdıb axşam deyəsən 17:00-da ya da 19:00-da ikisindən biri idi. Onun onlayn turu olacaq, nə olacaq bilmirəm, onu verəcəyik. Yəni qram xəbərim yoxdur nə eləyirik bu günləri. Bir dənə o bilim ki, saat 3-də Af Otel'də olmalıyam. Daha doğrusu 3-ə qalmış 15 dəqiqə falan Af Otel'də olmalıyam ki, yarış yəni o ərəfələrdə başlayacaq. Yəni qrupa yazdılar ki, nə harda, nə zamana qeydiyyat var, yəni gedək. Məndən soruşdular, hətta məndən soruşmadılar. Mən özüm saldım ortaya ki, mən də gəlirəm, mənə də qatın söhbətə. Mənə də qatdılar söhbətə. İndi bilmirəm nə necə oldu falan heç nə bilmirəm. İndi hal-hazırda saat neçədir? 1 dəqiqə, 10-a qalır 14 dəqiqə. İndi hal-hazırda əynimi normalda dəyişmişəm, amma böyük ehtimalla şalvarı bir dənə də dəyişəcəm. Çünki bilmirəm çox yekədir əynimə. Başqa bir şey geyinərəm. Ondan sonra gedərəm bir dənə yemək yeyərəm, kokteyl falan düzəldərəm. Ondan da sonra mənim dünənlər çəkdiyim bir dənə uzun, bir dənə qısa video var idi. Oturaram onları editləyərəm. Belə maraqlı bir dənə gün olacaq bu günləri. Ondan əlavə bu günləri şeydən qayıdandan sonra, 28-dən qayıdandan sonra başqa da nələrsə eləyərik. 28-ə mən gedirəm. Alınsa forma da alarıq. 28-ə forma vaxtdan forma da alarıq alınsa. O imtahandan qaydanda olar alınsa hə, girib oradan forma da alarıq. Başqa belə qəşəng ağlıma indi gəldi o. Python ingilis dili normalda gün ərzində işləməliyəm. Sınaqda Python olacaq çoxunluqla deyəsən. Ona görə Python orada işləmiş olacağam. İkisi bir yerdə getmiş olacaq. Qalacaq bir dənə ingilis dili. Bu şeydən qayıdandan sonra, hazırlıqdan qayıdandan sonra, yəni aralıqda oturaram ingilis dilində işləyərəm böyük ehtimalla. Nəsə indilik söndürdüm kameranı. Hələlik maç eləyirəm. Gəlin bir dənə yemək düzəldim özümə. Gəlin videoları editləyim. Uşaqlar evdən çıxdım. Hal-hazırda hazırlığa gedirəm. Prosta biraz bizim bir iki dənə problemimiz var. Bu nə harda nə zaman falan deyirdim ha. Bu deyəsən olmayacaq. Çünki bir iki dənə problem oldu və bizim komandamız deyəsən tam toparlana bilmir. Yəni bir iki dənə söhbət oldu elə bilin ki, nəsə boş şeydi. Amma deyəsən gedəməyəcəyik. Onun əvəzinə eləməliyik başqa bir şey tapmalı olacağam mən. Yəni ingilis dili falan işləyərik, video falan çəkərik. Maraqlı bir gün alındıraram yenə. Amma bu enerjinin deyəsən olmayacaq. Amma deyəsən ola da bilər, yəni tam dəqiq deyil işinə. İndi çox danışamıram çünki hazırlığa gecikirəm mən elə bir saat 1 dəqiqə 12 işləyir, 2 dəqiqə 3 dəqiqə falan. Mənə gecikmişəm hazırlığa. Yəni bu Allah informatika mən vaxtına gedəmədim də. Bir lənət fason bir şey var üstündə. Mən evdən yəni nə qədər tez oyansam da düzəməlli vaxtında çıxa bilmirəm heç vaxt. Niyə belədir bilmirəm. Evet arkadaşlar şu anda hazırlıktan çıktık. Yanımda Ali İslam ile Zafer var. Zafer Evet. deyir qaqa, gəlin baxın. Dayanalım. Ne demek istiyorsun İslam? Bir. Termo olsa deyərdim də. Zafer ne demek istiyorsun? Abunə olun, ağıyı. Oh meşa. O bir. Neyse informatikten çıktık geriye ve bizim ne harda ne zamanımız desen olmadı. Öldü. Bilmiyorum indi grupa girib təzədən baxacağam. Uşaqlar, gedəsi olduq bir şeyə. Nə harda nə zamana. İndi çıxdım evdən gedirəm. İmtahan da yarış da doğrusu imtahan deməyə öyrəşmişəm. Yarış 28-də olacaq inşallah. Bizim də təqribi 1 saat 20 dəqiqəlik falan yolumuz var da. Buradan gedərik yəqin ki azadlığa. Oradan da gedərik 28-ə ya da gedərik Gəncliyə. Oradan gedərik 28-ə. Yəni 28-ə getməliyik. Peşkom yoldakı bilmirəm nə qədər olacaq. Yəni çox da uzaq olmaz deyə fikirləşirəm. Yəni səhv yoldan girdim. Şəş dönərdim, sola dönmədim də qayıtmağa da xoşum yoxdur. Nəysə də indi gedirik. Axşamda onlayn saat 19:00-da olacaqmış 7-də. Yəni 3-dən 5-ə budur gedirik əyani veririk. Ondan sonra yəqin ki 6-7-nin yarısı evdə olaram. 19:00-da da bunun onlayn olacaq. Onlayna görüm alınsa şeydir. Video qeydə alaram, maraqlı olar. O da alınsa əgər, alınmasa elə mənəm. Maraqlı bir şey çıxarmağa çalışacağım bu günləri. Abunə olun, like atın, şərh falan yazın ki, etkileşim falan olsun, videoya cəmaatın qabağına çıxsın. Mas elədim ama. Bu arada mənim şey demək yadımdan çıxdı. Mən bu qısa video ilə uzun videonu, yəni qısa vlog ilə uzun vlogu editləyib qutara bilmədim. Yəni çox az hissəsi qaldı. Aslında uzun vlogu editlədim, bitirdim, renderlədim, tabını ilə düzəltdim. Prosta qısa vlogu hazırlamamışdım deyənə. Yəni uzun vloqda paylaşamadım da, istəyirəm ikisini də eyni vaxtda paylaşım.
Ona görə böyük ehtimalla bu nə harda nə zamandan qaydandan sonra oturub şey eləyərəm. Qısa vloqun editini bitirib ikisini bir yerdə paylaşaram. Bir də qoy bunu da deyim, ola bilər ki, axşam şey olsun, Explorer qrupu olsun, İstanbul Guys və s. oynasaq, ya da nə şahmat falan oynasaq, OBS-dən kayda alacağım. Yəni webkam hazırdır, mikrofon hazırdır falan. Bir yəni düzdür onları OBS-ə qurmaq lazımdır. Onlar qalıb, onları da eləyərəm inşallah qaydandan sonra Explorer qrupu olsa əgər. Deməli, hal-hazırda azadlığa çatdıq, metroya gəldik. İnşallah gedirik 28-lərdən. Deməli, 28-ə çatdıq hal-hazırda. Bu afoteli axtarıq, bu yarış orada olacaqdı. Və bilmirəm, o navigator başqa göstərir, məndəki navigator başqa göstərir. Tamam papuç şəkildə fırlanırıq da, axır əvvəl, amma taparıq bu ehtimalla. Yarım saata da başlayır yarışlarda. Kameranı indi asa bilirəm bir də. Yarışda da bu 24 dənə sualın cəmi cümlətənə 4 dənəsinə düzgün cavab verdik. O 4 dənə sualında hepsini bizli deyil, yəni cavabını biz verdik. Qalan bir də sual səhv idi, yəni hamı xeyrinə sahibdir. Yəni bir növ biabır oldu, amma bizdən də pis yazanlar var idi də. Belə ümumiyyətlə maraqlı idi, yəni ən azından təcrübə qazandıq ki, bu təcrübə harda lazım olar bilmirəm. Təzə şeylər öyrəndim deyə bilmərəm, çünki orada verilən sualların hamısı yadımdan çıxıb bu dəqiqə. Çünki bilmirəm, yəni başım ağrıyır. Yol biraz propka idi, yorğunçuluq da hal-hazırda. Evə gedim bir dənə çimmək istəyirəm, ondan sonra da bilmirəm, böyük ehtimalla dərs falan eləmərəm. Yatmaram, çünki yolda yatdım, amma bir dənə çimim. Ondan sonra böyük ehtimalla video falan çəkərəm, alınsa məhəlliyə falan çıxarıq. Biraz top falan oynayarıq, bilmirəm, yəni heç nə bilmirəm. Prosta bir dənə evə girəm, çimim bu dəqiqə. Yoruldum.